Hər kəs salamlayıram, sabın çöktür pazarından. İnşallah videonun sonuna qədər izləyin. Baxın, hər növ cücələrin satışı olur. Qiymət dəhşət indirimli qiymətdir. Azərbaycan bütün bölgələrinə də göndərə bilirlər. İnşallah bu videonu bəyənincə daha çox insana geçsin. Çəkin sizlər üçün qiymətləri soracaq. Texaslar. Yəni, aç buranı, baxaq da. Elə bilmirəm. Qiymət neçədir bunlar da? 2 manat əlidir. Bunlar başlayıblar yumurtaya yağlayıq. 2 gündən sonra. 2 gündən sonra. 2 gündə yumurtlayırlar. Budur, ya bunu al satarsan burada. Yenə evdə var da. Var, var. Sən nömrə deyə bilərsən. Nömrə? Aha. 55. 55. 707. 707. 6241. 6241. Ünvanlar adı? Tefas, İnəqədə. Tefas, bunlar ətliyi olan gedirlər. Yumurta da verirlər, deyəm. Bazar olsun kişi. Hə, tovuz quşu. Tamam, ayıq, ayıq. Neçə məsələn? Abi, tovuz quşu öldü, bunlar arası bir aya yaxındırlar. Bir aya yaxındır, ha? Evet. 60 manatadır. 60 manatadır. Kireç balacası var, orada arası 15 günlüyü var orada. 50 manatadır. 50 manatadır. Şəhliklər. Kəndiləmizin biri 15 manatadır. Bir dənə 15 manata? Evet. Cütü 30 manata? 30-a, 40-a, hər gün mesela balalar 30 manatdır, böyüklər 40 manatdır. Cütü də, ha? Hə, cütü. Cütü. Bu da bramalarımızdır, qardaşım. Qardaşım, bir aya yaxındılar. Aha. Bir aya yaxındılar, qardaşım. Bunlar da bir dənəsi 7 manatdır. Bir dənəsi 7 manatdır. Evet. Rahibələrin cütü 25 manata balalardır. Balalar cütü 25 manata. Anaların cütü 80 manata. Cütü 80 manata. Tavuz quşu balaları. Ha? Qırqoblar, qırmışqa balaları. Qırmışqa balaları, ha? Bunlar biri 5 manatdır. 5 manatdır. Bunlar bramalarımızda 4 manatdır. 4 manatdır. Tavuz quşu cərəmiz yuxarıdadır. Ha, burada. Dediyim, bayaq ki, 15 günlüklərdir bunlar. Bunların 1.50 manatdır. 1.50 manatdır. Bəli. Ha, Samir, nömrə deysən? 99, 99, 311, 2446. Ha, pazar olsun, gördə. Sağ ol. Salam aleyküm. Necəsiz? Sağ ol. Qiymət neçədir bunlar da? Bunlar qiymət 6 manatdır. 6 manat. Həmiz selebristlərdəndir. 4 aylıqda da bütün vaksinlər hər şeydə olunur. Bu birisilər? Tam yumurtalığa hazır. Bu da elə həmən onların xorcudur. Bunlar da 7-yədir. Belə çox götürəndə, yəni qarışın fərəl xorcudur 6 manata verir. Pazar olsun. Yerimiz də Ramanı Şuşa qəsəbəsidir. Nömrə də 511-8242. Tam arxeyin ola bilərlər. Bütün vaksinlər hər şeydə olunur. Pazar olsun. Çox sağ ol. Qiymətlər neçədir bunlar da? 7 manatdan başlayır, 15 manatdan qutarır. 7 manatdan başlayır, 15 manatdan qutarır. Karliklər, sallaq qulaqlar. Fransızlar 15 manat. 15 manat. Karlıktı. 10 manat. 10 manat. 12 manat. 12 manat. Ha, istəyən nömrəyi deyə bilərsən. 055. Aha. 787. Aha. 45. 32. Ha, bazar olsun da. Allah köməyin olsun. Sağ ol, çox sağ ol. Dayı da burada yemləri satır. Dayını da göstərəcək. Ha, bazar olsun da. Bakayım, yemləri də göstərək burada sizlər üçün. Bu həftənin hər günü burada olsan da? Hər gün burada. 30 ildir burada yəni. 30 ildir? Allah canını sağ eləsin. Bir 30 ildə burada olasan. Sağ ol. Bazar olsun. Axşam baxar gəl. İnşallah, ha. Hələ baxıram, hər gün baxıram. Ha, var olasan, sağ ol. Sağ ol. Sinə var mı? Sağ olsun. Qiymətlər neçədir? Qazlar da. Bu balacalardan başlayıq da. 7-dən tutmuş, 16 üçün var. Hə, yəni gününə görə dəyişir də. Məsəl üçün, buradakılar neçədir? Bunlar. 10-a da var, 9-a da var, 12-a da var. 10, 9. Bu böyüklər? 16 manat. 16 manat. Neçə günlükdür bunlar? 1 ay 5 günlük. 1 ay 5 günlük. Neçələr var? 25 gün. Hələ çox tutma YouTube şey eləyərik.
14 manata. Ha, pazar olsun. Şimdi nömrə deyirsiniz? 050 319 0258. Bunlar da sizindir ha? Bunlarda neçə idi qiymət? 5 manat. Bunlar neçə aylıqdılar? Çay yarımlıq. Çay yarımlıq. Ha, pazar olsun qardaş. Qayətdə də var nə qədər səz vardı. Vardı, ha, pazar olsun. Şinə var nə yox? Nə qəsəkdə tutmuşsan, hə? Qiymət neçədir bunlarda? Ana bala bala 35 manat. Ha, bu... Ha, bu balalardır da. 35 manat. 2 dənə balası. Bir də anası Sibir Aytdan dönmə. Obusu da xoruzdur da. Ha, Amerikanskidir. Amerikanskidir. Bu neçədir Amerikanskidir? 15 manat. Nömrəm vardı, yoxdur. Yoxdur. Serebislə? Ha, 1 manat. 1 manat. Neçə günlükdür onlar? Onlar hardasa 7-8 gün. 7-8. Kənd cücələri. Ha. Onlar bir girmir. Burdakılar eynidir. Onlar eynidir. Ha, bunlarla bir balaca böyük oxuyurlar. Ha, nömrə deyirsən də. Nömrə varım sən də. Varındır sənin nömrə. 070 330 35 71. Ha, pazar olsun. Wi-Fi-li biliyorum kadar. Salam aleyküm. Ay maşallah. Bir dənə də bu bazarda var. Təmiz aygılar kasalar. Bir dənə səndədir də orijinallar ya. Bu günləri hə, bu gün, bu gün. Qiymət neçədir bunlar da? 5.50, 6 manat. 5.50, 6 manat. Bu nə var Allah neçədir? Bunlar bölüm var, bunlar 5.50. Bunlar softdur, bunlar qarşıq softlardır. Yəni, qəşək rəyləri var, yoxsa. Allah. Laldılar da bunları. Hamısı laldır. Nömrə istəyirsən sədə nömrə. Hər pazar verirəm olsun, 055, 55, 737, 97, 66. 97, 66. Pazar olsun. Ünvan razı. Pazar olsun qədər. Sağ ol. Ördək balaları. Qiymətlər neçə yədir? Böyüklər 5 manat. 4 manat. Böyüklər də 5 manat. Hamısı sizindir ya ayrı-ayrı? Ayrı. Bu 3 dənə qutudur. Pazar olsun bu. Sağ ol. Qiymət neçə yədir ördəklərdə? 7, 8. Pazar olsun. Şimdi bunlar neçə yədir qiymətdə? Bunlar 30 manat. Bunlar nə gedirlər belə? Şamo. Özdə Playmut Şamo-yı. Qəşəklər ha. Bunlar yaponkalar 3-50 manat. 3 dənəsi 50 manata. Qəşəklər ha. Çəşir görə bizim. Aqsaqqal çəşir. Bunlar bunlarda neçə yədir gütü? 30 manat. 30 manat. Bunlar 80 manat. 3 dənəsi 80 manata. 2 dənə toyuq, 1 dənə xoruz. Cavandılar amma toyuqlar da. Bunlar da gütü 25 manat. Gütü 25 manata. Nömrə deysən? 055. 55. 325. 325. 26. 67. 67 dedin mi? 350'yi aşağıya bir yer atacak. Aşağı yolu çatıya bir yer atacak. Şu kıymetler ne çeydi ön üçkalarda? Necesen? Sağ ol sen necesen? Ön üçkalarda kaçma bu 10 kilo olurdu. 70'e demiş. 70 manata. Bu da ki 35'e kim istese vereceğim dişidir. O nece kilo olurdu? Evet ha 65 olurdu. Neyi? Gazları. Yox 65 Allah o neçə kilo olurdu? Bu 3 kilo yarımdır. Ördəklər? Ördəklər cütü 50 manatdır. Zümrüt. Bu dəqiqə yumurtadır. Yumurtası da altındadır. Sən nömrəyi deyə bilərsən. 055 896 9206. Qazlar? Həyətdə Krasnodar da var, küllə var. Qazlar neçə idi? Qazlar 25 manatdır. 25 manat. Pazar olsun olur. Yaponka da ha? Qəşəklər ha. Bunlar neçə aylıqdılar? 3 aylıqdılar. 3 aylıqdılar. Gör nə qədər balar. Buradan qoymuş onunla içəriyə. Qiymət neçə deyirsən bunlarda? 6 dənə. 8 manatdan da. Sizin nömrən varsa deyə bilərsən. 5 də satarsan inşallah. 2 balıq.
Hətta qaz balalarda. Bəli, bəli. Qiymət neçə idi? 8 manat. 8 manat. Bu hansı cinsdir də? Bilirsən? Bunlar Kubandan yerli qazın qarşığıdır. Hə? Özləri yatıb, özü qalxan qazların balalarıdır. Özləri yatıb, özü qalxan, yəni küh yatıb qalxan. Bəli, küh yatıb qalxan qazların balalarıdır. Nömrə deyirsən? 070 359 56 96. Bu xeyratlar kimindir? Xeyratlar Məhərrəmdir. Sonra məndə yazgınan əkər, ördəklər var. Neçədə idi bu heyratlı? 50 manata var, 35 manata var, 25 manata var, 3 qiymata var. 3 tut, yaxşı, sağ ol da. Sağ ol, Allah razı olsun. Qiymət 50 manat dedin də? İkisi də 50 manat, bir dənə 50 manat. Hətti nömrə? 055 55 788 788 27 18. Bazar olsun kişi. Bu heyratlar neçədir? Fərələr. Balacalar da balacalar. 15 manat. Kim bazada gəlməsdirə satmaqdırsə gəlsin bura. Həm gözəlliyə bura. Hə, sizi də çəkdim mən. Bazar olsun. Biri var insandan, bir də var bu toyuqdan da satalım. Bu kirpidən çox sıçana oxşuyur bu. Hə? Kirpidən çox sıçana oxşuyur bu. 20 manatdan. Dovşanlar da var burada. Mahmud tacirindir. Toyuqlarımız 12 manat. Ördəklər? Onlar gördük. Hə, sizin də. Ördək balaları. Ördək balaları 4 manat 50 qəpiyə. 10 günlükdür. Dovşanlar 6 manata, 7 manata, 8 manata. Burada sarılar var, burada sarı dovşanlar 1-15 manata. 15 manata. Burası böyle 5 manata, 6 manata. Ördeklerimiz var, biri 25 manata, 24 manata. Sesli ördek, yaşlı baş ördek var, 10 manata. Bunlar da sizin değil. Avustralyalı tavuklar var, biri 15 manata. Biri 15 manata. Hatta nömrə deysen? 055. Ha? 556, 72, 39. Hazır olsun da. Sağ ol, kanalım. Sağ ol. Sağ ol. Müzə dayın yanında. Müzə dayın düşkaları neçədir belə? 17. Yaxından bunlara bir baxaq. 17 manatdan. Yerli cinsdə bunlar ya? Yerli. Yerlilər. Neçə aylıqdır bunlar? 2 aylıqdır. Müzə dayıda hər gün burada olur. Müzə dayı... Toyuqlar, horuzlar. Toyuqlar 11 manatdır. Horuzlar 15 manatdır. Horuzlar 15 manat. 15 manat o horuzlar. Avstralyalılar da 8 manat da Avstralyalılar. Bu horuzları da yaxından göstereyim. Her gün de bazarda olurlar. Kıymetler neçə idi bunlarda? Yine quyruqdur, tək horuz 50 manat. 50 manat. Ama bu mandarin karcısı 200 manat. Cütü 200 manat. Zaman anqurtlardı, cütü 70 manat. Bütün 70 manata cavan anlıqlar. Ha? Qılqor. 780 manata. Nömrə deyə qardaş. 55. 774. 774. 04. 04. 64. 64. Pazar olsun hoca. Bu qardaşlarındır. Breaker. Aha da getirdik. Bunların neçədə idi breakerləri? 30 manata hər biri. Bir dənəsi 30 manata. Qeyratlar neçə idi? Deyə bilsən qiyməti? 6 manata bunlar. Hə, dedə sən can. Tamam eləyirsən. 6 manata. Qoruz qalıb yerdə. Bunlar atam 8 manata. Təmiz 4 aylıq fərələr xoruzlardır. Çulu olaraq neçədir dayı bunlar? Çulu olaraq neçədir bunlar? Neçə kilodur bunlar? Çəkiləri ən balacası kilo 300, yuxarısı kilo 700. Maşa böyükdür. Çəkil kilo 600. 8 manata yaxşıdırlar. Eynidirlər bunlar da eynidir. Bunlar eynidir. Eynidirlər. Bunlar 6 manata. 6 manata bunlar. Bunlar 6 manata 3 aylıq mallardır. 3 aylıq. Xoruzlar var 10 manata. Çəkiləri
1 kilo 200'e kadar. 1 kilo 200. Haçan istəsiniz, sabınçı da köhnə Abu Petrolun yanına gəlib evdən götürə bilərsiniz. Nömrədir? 070-891-97-60. Gecə saat 2-də də gəlsin çolpa var. Həh, bazar olsun da. Sağ ol, sağ ol. Mal var, hər gün. Sağ ol, sağ ol. Bazar olsun, sağ ol. Həyətə gəlin, həyətə. Ancaq həyətdən alınlar. Qiymət neçədir bunda? Nə cinsidir bu belə? Heyratı. Buruşdur. Bazar olsun. Sən nömrə deyə bilərsən ha, belə satmaq üçün. 733 0525. Neçə ilə? 55 ilə. 070 ilə. Qiymət neçədir bunda? 80 manat. Bazar olsun. Abi bunlar neçədir qiymət? Bunlar 35-dən. 35 manatdan. Cücələr? 7 manatdan. Bazar olsun abi. Dövüştürsün aparsın. Nə tər cəzri ortada. Qiymət neçədir bunlar da? Bir dənəsi 30 manata. Bunlar da səndir. Bunlar o xoruz neçə adı odur bir dəsi var ya? 80 manata. 40 manata. Bu nə cinsi gedir belə? Özbək. Özbək. Nömrə deyə bilirsən qardaş. Bazar olsun. Qiymət neçədir bunda? 40 manata. Bu nə cinsidir? Heyratı. Neçə aylıqdır? 1 yaşı. 1 yaşı. Bazar olsun ya da.